Realdasız, Azərbaycanda bilik günüdür. Yeni tədris ili Azərbaycanda artıq start götürdü. Sentyabr ayının 12-sində Ermənistan silahlı qüvvələrinin Azərbaycan-Ermənistan dövlət sərhədində törətdiyi geniş miqyaslı təxribatlar nəticəsində Azərbaycan ordusunun şəhidləri var və buna görə Elm və Təhsil Naziri Emin Əmrullayev bilik gününün təntənəli şəkildə qeyd olunmaması ilə bağlı tapşırıq verib və bilik günü də onun tapşırığına əsasən təntənəli şəkildə qeyd olunmur. İlk dərs Qarabağ Azərbaycandır mövzusuna həsr olunub və yeni tədris ilinin ilk zəngi də Zəngilanda Ağalda çalınacaq. Qeyd edim ki, Azərbaycanda mütəhsil məktəblərində bu il ümumilikdə 158.297 şagird 1-ci sinifə, 100.455 şagird isə 11-ci sinifə başlayır. Bakı şəhərində isə bu rəqəm 1-ci siniflər üçün 46.200, 11-ci siniflər üçün isə 25.551 nəfərdir. Mən hal-hazırda Bakı şəhər 255 nömrəli tam orta məktəbindəyəm və mənim yanımda məktəbin direktoru Mətanət Məmmədova var. O bizə məlumat verəcək ki, 1-ci siniflər və 11-ci siniflər bu məktəbdə nə qədədir? Mətanət müəllimə, xoş gördük. Çox sağ olun. Bəli, biz bugün bilik gününü qeyd edirik. Biz bugün şəhidlər vermişik. Şəhidlərimizin ruhunu qarşısında baş əyirik. Şəhidlərimizə görə biz bugün bilik gününü təntənəli qeyd etmirik. Sadə bilik gününü qeyd edirik. Bəli, bugün bizim məktəbimizə 190 nəfər 1-ci sinif uşaq qəbul olunmuşdur. 81 nəfər 11-ci sinifimizdə təhsil alacaq. Bugün bizim tədbirimizdə şəhid anaları iştirak elədi. Bugün biz şəhidlərimizin ruhunu bir dəqiqəlik sükutla yad etdik və uşaqlarımıza bildirdik ki, bəli, bu şəhidlər vətən yolunda, bizim yolumuzda, sizin yolunuzda həlak olublar. Biz onların ruhu qarşısında baş əyirik. Allah şəhidlərimizə rəhmət eləsin. Xatırladım ki, mənim yanımda 255 nömrəli tam orta məktəbin direktoru Mətanət Məmmədova var idi. Realı izləməyə davam edin.